var idi ki, Çənişəhər, Yunusqan, Qaraxiyar, məhz burada olan boksanlara görə. Ondan sonra bir çox tədbirlər həyata keçirildi. Xarici ekspertlər dəvət oldu. Onların rəylərini biz aldıq. Onların köməyi ilə, onların dəstəyi ilə bütün boksanları qaldırdıq aradan. Bütün lazımlı bərpa işləri apardıq. Və əlbəttə bu məkan bizim hər birimiz üçün ən əziz və ən qıymətli məkandır. Yəni, qalacaq mı, yoxsa söküləcək? Sizin qərarınız nə olacaq? Nədən danışırsınız? Siz nə söküləcək? Buradakı o ikinci mərtəbəki qaldırılır, əsasən ictimaiyyətdə qalacaq olanları. Yəni, qala divarlarını bir başa görmək istəyirəm. Yox, mənim bundan ibarətdir ki, burada olan obyektlər, hansı vəziyyətdə idisə, hansı yüklüdür, eyni o şəkildə olmalıdır. Qala divarlarını heç bir şey bağlamamalıdır. Çox sağ olun.